Əlbəttə, Azərbaycanla Ermənistan danışıqları gedir. Hazırda da müxtəlif səpkilərdə Ermənistandan da reaksiyalar görülür, Azərbaycanın Ermənistana qarşı atdığı addımları da görürük deyə bilərik. Sülh danışıqları ilə bağlı da proqnozlar verilir-verməyinə. Amma bununla paralel də Azərbaycan tərəfindən bir mina ilə bağlı açıqlamalar gəlir. Azad edilmiş ərazilərdə ötən həftə 171 mina və 340 sursat aşkarlanıb. Danışıqların getdiyi bir ərəfədə xüsusilə sülh danışıqlarından sonra bu məsələyə də yekun bir nəticəyə gəlinə bilərmi, yekun bir nöqtə qoyula bilərmi? Yəni Ermənistan bu məsələdə də Azərbaycana hansı bir köməkliyi göstərə bilərmi? Azərbaycanın marağındadır ki, uzunmüddətli sürülü təmin etsin. Çünki uzunmüddətli sürülü təmin etdikdən sonra iqtisadi olaraq tam güclənmiş ola bilərsən və müdafiə sənayesini gücləndirmək və bir çox meyarlar istiqamətində gərəkli fəaliyyətlər yürüdərək strateji olaraq ciddi addımlar atla bilər. Düşünürəm ki, tez bir zamanda Ermənistanın o atdığı addımlara zidd yenidən təxribatlar törəcə, törədəcəyi, hətta yeni bir təxribatlar törətməyində görəcəyik. Yəni siz bunun proqnozunu verirsiniz ki, Ermənistana bir növ etibar etmək olmaz deyirsiz. Sülh danışıqlarına müsbət bir açıqlamalar versələr də, bəyanatlar versələr də. Kəskinliklə Ermənistana etibar edilməz. Azərbaycanda uzunmüddətli təhlükə təmin etmənin bir yolu var. Azərbaycanın tarixi torpaqlarını təmin etmək. Bu buna aiddir. 1918-20-ci illər Azərbaycanın varisi olaraq öz torpaqlarımızı təmin etmək və 9.200 kvadrat kilometr gerçək ərazisiyə qiymətləndirilsə də o da bizim ərazimizdir. Bu ərazilərə də milyonlarla soydaşlarımızın yenidən dönməsi və orada yenidən yeni bir Ermənistan xalq cümhuriyyətinin qurulması Bu arada Alparslan bəy Ermənistan elə bir tərəfdən də sizin qeyd etdiyiniz üzüncərini düşür ki, düzü-sür -düz danışıqlarında müsbət bir addım atdığını göstərir ən azından, amma digər tərəfdən də silahlanmaya davam edir. Avropadan silah gəlir, gəlməyini. Bununla nəyə hazırlaşır? Bu da bir ayrı məqamdır. Bir məsələ də var idi, xatırlayırsınız, Ermənistanla Rusiya arasında silah davası deyək. Hansı ki, Ermənistan Rusiyadan silah müqabilində pul ödəniş etmişdi. Bir böyük bir məbləğ idi, təxminən ə 250-400 milyon dollar arasında bir məbləğ idi. Bu məbləğin qarşılığında düzdür Ermənistan tərəfindən bir təklif gəlmişdi ki, Rusiya olan borcların müəyyən bir hissəsi silinsin, amma Rusiyadan da bir reaksiya gəlmədi. Ümumiyyətlə Ermənistandan yaxın zamanda Rusiyaya qarşı hansı bir hərbi addım görə bilərik. Ermənistan bundan sonra nə edərsə də Rusiyanın bir müstəmləkəsidir. Onun təhlükəsizlik məsələsində, iqtisadi məsələlərdə tam olaraq Rusiyada nasıldır. Və bundan sonra da daha da asılı vəziyyətdə olacaq. Onun Avropa ilə hər hansı bir sövdələşməsi heç bir şey dəyişmirəcək. Azərbaycan olaraq biz öz e, mövcud ərazilərimizdə təhlükəsizlik təmin edəcəyik də, əzərl dediyim kimi, Ermənistan hələ də əks hücum əməliyyatlarını hazırlamaqdadır. Yenidən revanşist fəaliyyətlər müddətkü göstərəcək. Buna at qarşı atılacaq addımda Azərbaycanın öz tarixi torpaqlarının bərpa edərək ərazilərimizdən tam olaraq Ermənistanın silini batmasıdır. Bu ərazilər dediyimiz bugünkü mövcud Ermənistanın orta hesabla 100%-də 70-ini təşkil edir. Və onlara 9.2 minlə kifayətləndirilməsini də təmin edib, insanlarımızın ora dönüşünü təmin etməklə biz yalnız bu şəkildə uzunmüddətli sülhü təmin edə bilərik. Yəni burada Rusiyadan asıllıq məsələsi də bu gün var, sabahda olacaq və bu da buna görə də biz Rusiyayla da strateji mənada öz əməkdaşlığımızı sürdürməliyik